Bəsdir görək. Yəni sən atamın dediyi sözlərə inanmırsan? Mən belə bir söz demədim. Bəs onda niyə bayaqdan mənimlə heç nə danışmırsan? O ağlayan qadını sən də gördün. Ona görə də buna inanmaq mənə çətin gəlir. Onda belə çıxır ki, atama inanmırsan, hə? Salam, Nərgiz xanım. Salam. Salam, xanım. Sizsiz, xoş gəlmişsiniz. Keçin içəri. Baxın, Nərgiz xanım. Mən sizin məsələ barədə cənab Sərməst və xanım Mubini ilə danışdım. Onlar deyir ki, babam sizə 1 milyon tümən pul verib. 1 milyon? Axı, ay xanım, özünüz halımızı görürsünüz. Doğrudan elə fikirləşirsiniz ki, mən onlardan 1 milyon tümən pul almışam. Əgər o pulu alsaydım, indi bu vəziyyətdə olardım. Yox, ay xanım, əgər mənə kömək eləmək istəmirsinizsə, eybi yoxdur. Amma xahiş edirəm, uşaqlarımın yanında məni yalan danışmaqda günahlandırmayın. Mən demirəm ki, yalan danışırsınız. Cənab Sərməst mənə sizin barmaq bastığınız qəbzi göstərdi. O verilən azana and olsun. Bu müqəddəs Ramazan ayına and olsun. Bu Qurana and olsun. Əgər yalan danışıramsa, qoy mənim dilim qurusun. Cənab Sərməz gətirib mənə 100 min tümən pul verdi. Bir də kağız verdi. Dedi ki, buna qol çək, aparıb onu hacıya göstərməliyəm. Mən də savadsız bir qadınam. Kağıza barmağımı bastım. Qulaq asın, xanım. İndiyə kimi min cür əzab əziyyətə dözmüşəm ki, uşaqlarım haram çörək yeməsinlər. İndi sizdən heç nə istəmirəm. Sizə yaxşı yol, xoş gəldiniz. Buyurun, gedə bilərsiniz. Xahiş edirəm, belə danışmayın. Bu Qurana and olsun ki, sizə kömək eləmək üçün bura gəlmişəm. Bilmirəm, cənab Sərməst niyə görə elə danışırdı. Söz verirəm, bu işin əslini öyrənib sizə deyəcəm. Amma bir şeyi dəqiq bilirəm. Bilirəm ki, babamın sizə kömək eləmək fikri olub. Nərgiz xanım, bunu məndən qəbul eləyin. Mən heç kimdən sədəqə istəmirəm. Bağışlayın. Sadəcə bir iş axtarırdım ki, onunla ailəmi... Xahiş edirəm, belə danışmayın. Bunu məndən qəbul eləyin. Bu babamın sizə vermək istədiyi pulun yarısıdır. Mən bugün sadəcə bu qədərini tapıb düzəldə bildim. Söz verirəm, 1-2 günə qalanını düzəldib gətirəcəm. Mən sizin üçün əlimdən gələni əsirgəməyəcəm. Söz verirəm, zavodda sizi bir işə düzəldəcəm. İnanıram ki, əgər babam sağ olsaydı, o da belə eləyərdi. Nərgiz xanım, sizdən bir xahişim var. Babama haqqınızı halal eləyin. İndi onun bütün dünyadan əl üzünü... Bərək Allah. Bərək Allah, qızım. Həmişə bilirdim ki, öz uşaqlarımdan daha çox. Yalnız məktəbim mənə xeyri dəyəcək. Nəvənin gördüyü bu işə görə ağır bir yük çiynindən götürüldü Fəttah. Ancaq heyf. Heyf ki, mən nəvəm üçün nəsə edə bilmədim. Anası öz inadına görə onu sevmədiyi bir insana ərə vermək istəyir. Mən də həmin axşam bu məsələni həll eləməliydim, ancaq əcəl məhlət vermədi. Əgər siz mənə sadəcə bir neçə saat məhlət versəydiniz, bütün işləri yoluna qoyardım. Bilirəm. Amma sənin taleyin belə olmalıydı. İndi məhtəbin taleyi mənim üçün daha əhəmiyyətlidir. Başa düşürəm. Amma indi sənin əlindən heç nə gəlmir. Ola bilər ki, indi gördüyü bu xeyir əmələ görə
Onun da taleyində hansısa dəyişikliyi baş versin. Düz deyirsən. Yəni bu mümkündür. Yəni insan bir pis və yaxud yaxşı bir əməlinə görə öz taleyində dəyişikliklər eləyə bilər. İnnəllaha lə yuzihu əcrəl muhsinin. Allah-u Teala yaxşı iş görənlərin mükafatını puç eləməz.